Qaraceyimli adamdan hər kəsə salamlar. Bugün axır ki xəyalım olan 12 ildir arzuladığım, da 12 olmaz 5 ildir arzuladığım 2 bayıqdan yəni birini almışam. Axırda həqiqətən Qaraceyimli adam oldu. Çünki bayıqda qara oldu, biz də qarayıq. Bu videomuz mənim arzularımda olan bayıqı incələməkdən ibarətdir. Qarşınızda Qaraceyimli adamın yeni motosiketi 2024 BMW S1000 RR. Motosikletimiz 2024-cü ildir. 0 kilometrdir. Yəni birinci dəfədə həyatımda mən 0 kilometr bir motosikletə pul verdim və aldım. Artıq bilirsiniz o qədər köynə sürdük ki, bizim artıq bir yerdən sonra yeni bir şey istəməyə başladı. Bilirsiniz, bunun yanında bir dənə də ketişimiz var. Ketəyim qalır yerində. Ketəyim də satışda da hal-hazırda. İndi yaxşı bir insana inşallah qismət olur. O da doya-doya sürər. Ketişin hələ 11.000 probegi var. Gəncdir, cavandır, sürüləsi yaşdadır. Bu isə mənim arzularımdan biri idi. Hər kəs bilir ki, mənim bir nömrəli də arzum Kawasaki H2-dir. İkincisi isə buydu. Bunu aldıq şükür Allaha. Çox çalışdıq, əziyyət çəkdik və niyə BMW aldıq? Çünki bizim araşdırmalarımız, bütün təcrübələrimizlə çıxdıq yola. Fikirləşdik ki, bu 1000 kub Supersportların demək olar tamamı eyni qiymət aralığındadır. Yəni 3 aşağı 5 yuxarı eyni qiymət aralığındadır. Amma BMW bu qiymətdə bütün rəqiblərindən daha çox elektronika verirdi, dizayn verirdi. Yəni mənim şəxsi fikrimdir. Kimsə bəyənməyə bilər, kimsə Honda'nı, Yamaha'nı bəyənə bilər. Amma mən olaraq hamısından, dizayn olaraq hamısından daha çox bunu bəyənirdim. Və həmişə də ağlımın bir qırağında yeni, sıfır, təzə bir dənə S1000 almağı istəyirdim. Ancaq şərtim o idi ki, qara rəng olacaq. Qara rəngi də tapılmırdı, tapdıq. Buradan Turan adlı bir dostumuz var. Həmin qardaşa təşəkkürlərimizi bildiririk. O bizə hər cür dəstəyi sağladı. Nə lazımdırsa elədik, aldıq. Bu motosikleti almağımda mənim dostlarıma mənə çox kömək olub. Buradan da onlara tək-tək, Mürsəl, Mərdan, Turan, hamısı, Vako, hamısına təşəkkürlərimi bildirirəm. O öz yerində. Keçək motosikletimizin ümumən nə olduğuna. Gördüyünüz bayıqımızda belə maraqlı qanatlarımız var. Bu qanatlar nə edir? Yüksək sürətlərdə motosikleti daha yerə ağırlığını basır yerə. Yəni daha motosikletin düz və yerə yaxın getməsini təmin eləyir. Baxıb bəyəndiyimiz, sevdiyimiz BMW-nin bu gözləri, hər kəsin bildiyimiz kimi maşınında da, motosiklında da bu gözləri nəyə desən dəyər. Mən bu gözlərinin aşıqıyam. Motosikleti aldıq, bir videosunu çəkdik, çıxartdıq kutudan, belə deyək də, sürdük. 190 kilometrdədir. Apkatka eləyirəm, belə deyə, rodaj eləyirəm. Rodaj dövründə də bütün fikirlərimi, motosikletə hələ mən alışmamışam, adaptasiya olmamışam və vaxtım da çox az olur sürməyə, amma bütün fikirlərimi danışıb bölüşəcəm. İndi isə keçək texniki göstəricilərinə. 2024-cü il istehsaldır, 2024-ün hətta son ayıdır. Bundan sonraki növbəti şeydə artıq 25 çıxıb. 25-ə gücümüz çatmazdı, 24-ə çatdı, bunu aldıq. Suallar verəcəksiniz, niyə 25 yox? Çünki pulumuz yoxdur. Bütün hər şeyi satıb buna vermişik. Gördüyünüz stok egzozla gəlir. Səsi fıtı-fıtı sakit bir dənə səsi var. Amma apkatkadan, yəni rodajdan sonra ola bilər ki, bir xırda toxunmalar eləyərik səsinə. Hal-hazırda motosikletimizi plyonka ilə ümumi üzləyəcəyik. Çünki uzaq yollara gedəndə sürüşdə üstü başı ləkə olur, pis olur. Kraskası bozarmasın, cızılmasın. Qara rəngdə bilirsiniz də bütün çirkiz gözə soxaraq göstərir və tez cızılmağa meyillidir. Deməli 210 hardasa at gücü var motosikletin. İndi bir yerdə yazılır 207, bir yerdə yazılır 205, bir yerdə 10. Mən yaxşısından götürəm, 210 at gücü var motosikletin. Motosikletdə olmayan elektronika yoxdur, tam full versiyadır. Quick shifter aşağı yuxarı, yəni up-down var. Launch control var, wheel control var. Bu Ducati kimi wheel controlda Ducati'də dərəcə qoyub qaldırıb o dərəcədən arxaya getməməyini elə bilirsən, amma bunda yoxdur. Bunda wheel control sənə nə verir? Sadəcə olaraq yerdən az qalxır, ya biraz çox qalxır, ya da tam bağlanır. İstədiyi belə bacarırsansa, istədiyi qaldır. İnşallah tək-təkər videolarda bundan gələcək inşallah. Dalqabaq ABS var, cornering ABS-imiz var. İstədiyin kimi tormozlanmanı ayarlaya bilirsən. Dynamic, Rain, Road, sonra Race Pro 1, 2, 3 belə modları var. Özünə görə özəlləşdirə bilirsən. Babat bir dənə monitorumuz var. Monitora keçməmişdən qabaq
qısa izah edeyim. 120-70-17 ön təkərimizin ölçüsüdür, 190-55-17 isə arxa təkərimizin ölçüsüdür. Arxa təkərimiz də yetərincə böyükdür. 200 də qoya bilərik. İndi baxacağıq da hələ təzəyik. Motosikletdə də tanımağa çalışırıq. Motosikletdə nələri bəyəndim? Tam elektronik hər şey var demək olar. Amortizatorlarına qədər elektronikdir, sürüşüvə uyğun tənzimləyə bilirsən. Motosiklet səni tanıyır, sən motosikletlə adaptasiya olandan sonra super bir dənə uyum yaranır. Nəyini bəyənmədim? Ketişdən düşəndən sonra, buna minəndən sonra mən bunun oturuş pozisiyasının biraz daha mənə aqressiv gəldi. Ketişdə çox rahatdır. Yəni getişməni 1 qram da yormur. Səsi yumuşaq. Sonra ən çox bəyəndiyim digər rəqiblərində olmayan bir texnologiya var bunda. Shiftcam deyə bir texnologiyası var. Shiftcam nədir? Bütün skoruslarda, aşağı sürətlərdə də motosikletin torkunu yuxarıda saxlayır. Yəni deyirəm 3-cü skorusdasan 40 ilə gedirsən, 4-dəsən 40 ilə gedirsən. Qazı açdığın zaman motosiklet sönmək istəmir. Motosiklet səni 1-ci skorusdaymış kimi dartıb aparır. Bu mənim üçün çox önəmli. Yəni mənə ən ləzzət edən özəlliklərindən biri budur. Motosikletimizdə rul qızdırıcısı var. Yəni bastın knopka, qoydun rul qızır. Ondan sonra cruise kontrol var. Çox gözəl maşında kimi çox gözəl işləyir. Qoyursan o cruise kontrol istədiyin sürətdə əl və çək ruldan uzaq yola gedəndə bir yorğunluğunu çıxada bilirsən. Yaxınlaş bura. İndi isə sizə bu göstərgə panelimizi izah edeyim. Bax bu boyda bir dənə burada bir dənə bizim ekranımız var. Deməli nələrimiz var burada? Bu yarış modudur. Ekranı da belə deyək. Bir də burada var bunun sadə şey. Deməli hal-hazırda ümumi 193 kilometrdədir motosiklet. Dinamik moddadır. Burada knopkası var, mod düyməsi var. Mod düyməsi var. Bunu basanda orada var dinamik, race pro 1, road, dinamik, race pro 1 deyə modları var. Mən hal-hazırda bunu sürürəm dinamik modda. Çünki apkatka verirəm, motosikleti yormuram. Burada menyusu var. İstəyirsən bax bu priborda sür, bu göstəricidə sür. İstəyirsən dəyişirsən belə. Joystick ilə belə sport moduna sararsan, burada əyilmə dərəcəsi, dynamic traction control, engine braking control, bunların hamısı var da burada belə neutral scores falan göstərir. İstəyirsən girsən motosikletin istədiyin priborunu belə yansıdırsan. Yəni də yarışmaq üçündür da bunlar da belə deyək. Ayarlara girirsən, burada araç ayarları, burada gördüyünüz modları aktivləşdirə bilirik. Race Pro 1 var, 2 var, konfigurasyon var, girirsən konfigurasyona. Burada da bax motor freni, tork və qaz tepkisi. Məsəl üçün istəyirsən motosikletin, bu dəqiqə motosiklet ən zəifdən 1 yuxarıdır, 2-ci səviyyədədir. Qaynaq mod görsən yazışı optimum qaz tepkisi, azami tork, yəni nə varsa odur. Burada qayıdırsan məsəl üçün dinamik optimum qaz tepkisi, düşük viteslərdə azaltılmış tork, bunu çoxaltdıqca azalır. Bu dəqiqə motosiklet bu 5-də olanda ən zəif modundadır. Belə isə direkt qaz tepkisi maksimum tork. Yəni birbaşa əlində canavar var. Mən bunu 2-yə qoyuram ki, apkatkadır, baykı yormuyor. Sonra motor freni, engine braking control, skorus sarsan 2-dən 1-ə önə yıxılmaları dayandırır. Bunu qoymuşam. Bu motor askeri frenlənmə etkisi, bunu qaldırırıq. Motorun azami fren etkisi tam şeyinə qoyuruq. OK elədik, çıxdıq. Dynamic traction control var. Arxadakının sürüşməsi 3-dədir. Tək-təkər modu qoyursan, hafif tək-təkərlik mümkün görürsən. Optimum itmə. İstəsən bunu azaldırsan, olur azami stability. Yəni bunda vapşi qalxmır, ümumən qalxmır. Bir də istəyirsən bilirsən, dəstək yox. Hodri meydan. Bunu biz qoyuruq bura. Baba, qaynaq mı? 2-yə qoyduq bəs. ABS var, ABS-imiz hər cürdə. ABS Pro, ön, arxa, arkaya dağılım, anti-rear lift, hər şeydə burada. DDC, ön amortisator, arxa amortisatorun sərtlik yumuşaqlığı ayarıdır. Sıfırlayırsan. Uşaqlar, yəni hər şeyimiz var. Burada da istədiyin kimi göstərgə paneli ayarlaya bilirsən, telefona qoşa bilirsən, media, navigator, hər bir şey eləyə bilirik. Bax belə. Burada da motosikletin temperaturunu göstərir. Yanacaq doldurma məntəqəsinə qədər yəni istifadə edə biləcəyimiz ümumi benzin kilometrajı, akkumulyatorumuzun voltajı, ümumi total getdiyimiz yol. Hal-hazırda 0-dan 193-ə qədər gəlib çatmışam. İstəsən burada motosikletin ümumi işlədiyi saat 6 saat cəmi 56 dəqiqə sürmüşəm. 6486 saat dincəlmişik. Güvəçinin yəni sürülməyib. Hız maksimum, ortalama hızım 38 olub. Tüketim bu dəqiqə 13.5 litrdir. Toplam 193. Rodajın bitməsinə 808 km yol qalıb. Bu qədər istədiyimiz hər şey var burada. Bu gördüyünüz bizim cruise kontrolumuzdur. Açırıq belə, bağlayırıq belə, açdın. Set reset elədin, nə istədiyin sürətdə gedir. Bunu bas saxlayanda ABS tam bağlanır. Bu 4D işığımızdır.
Bu menyumuzdur. Bu Dynamic Traction kontrolu azalt artır. Pоворotnikimizdir. Burada joystickimiz var. Burada menyuya girib çıxmağa. Burada LG isitməmiz var və mod düyməmiz var. Bu da start stop. Aşağı bu bağlı, açdın. İşə saldın. Və bu şəkildə bu knopkalar da budur. Burada da elektronik amortizatorumuz var. Sürüşümüzə uyğun. Amortizator hər şeyi hesablayır, öyrənir. Ondan sonra da bizə uyğun sürüş. Bu qədər. Bu da yeni BMW-mizin açarıdır. Şirindir, balicədir. Bu gözəl bir açardır. Motosikletimiz su soyutma, yağ soyutma ilə təmin olunub. Əvvəlki BMW-lərdə qızma problemləri çox idi. Bunda isə baxırsan ki, qızma o qədər də yoxdur. Yəni qızır, isinir, amma dəhşətli dərəcədə, bir paniqal dərəcəsində qızmır. Və 4 silindir, sıralı silindir olan bu mühərrikdə, stok egzozda səsin necə gəldiyini istəyirəm ki, hamınız istəyirsiniz eşitmək. İndi xodlayacağım, işə salacağım. Baxaq görək səsi necə gəlir bu balaca ceyranın. Hal-hazırda motosikletimiz total 193 kilometrdədir. 193 kilometrdə də ara qazı çox verə bilmərik, amma stokda qulaq asaq səsinə. Çox ara qazı verə bilmirəm. Apkatkadan sonra inşallah qəşəng ara qazlar, zatlar gələcək. Motosikletdə nə dəyişiklik eləyəcəyik? Gördüyünüz bu mat detalların hər biri karbondan əvəz olunacaq. Bu karbon olacaq, bu karbon olacaq, bu karbon olacaq. Arxa, qabaq krololar hamısı karbon olacaq. Karbon, belə deyək də, qara və karbonun ahəngi ilə motosikleti tamamlayacağıq. Ondan sonra 2025-in qanadlarını çox bəyənirəm. Ola bilər 25-in qanadlarını qoşarıq. O biraz daha aşağı meyillidir. Daha sonra 2025-də qabaq aporunu soğutmaq üçün bir dənə orada bir plastik var diskin üstündə. Onu da ola bilər qoya bilərik. Yəni məqsədimiz nədir? Üstünü başını bir əl gəzdirib. Zaten 24-0 ölkədə esmin bir dənə budur. Qara rəngi isə yenə də budur. Bunu elə eləyəcək ki, bu daimi diqqət mərkəzində qalacaq. Uşaqlar, bu günə qədər verdiyiniz dəstəyə görə sizə ayrı-ayrılıqda təşəkkürlərimi bildirirəm. Bu motosiklet mənim xəyalım idi. Bilirəm ki, məni izləyənlərin əksəriyyətinin beynində hansısa bir motosiklet onların xəyalıdır və sizə arzu edirəm ki, çox çalışın, çox istəyin, vaz keçməyin və öz istədiyiniz motosikletin necə ki, xəyalını qurdurduğu şeyi Allah sizə qismət edir. Çalışın, savaşın, alın və mənim sıralarıma qoşulun. Biz qara geyimli adam olaraq bir nəfər deyilik, hamımız qara geyimli adamın komandasıyıq və bu motosikleti sizə bol-bol maraqlı, dolu-dolu vloglar və videolar çəkmək üçün almışam. Bizim esmin artıq efirdədir. Hər kəs diqqətini bundan sonra bizim kanala versin. Hazırsınızsa yeni qara geyimli adam və yeni motosikleti qarşınızdadır. Sağ olun, özünüzə yaxşı baxın, like atın, abunə olun və həyəcanla yeni videoları gözləyin.